Fikirləşirəm ki, məsələn, bugün çörək yeməyə çörəyim varsa, mən artıq şikayət eləməli deyiləm. Sabah özü özünün qayğısına qalacaq. Sabaha qədər yaşamaq lazımdır. Və bu yetimlərin də, analı atalıların da, hamının da Allahı vardır. Ki bu dünyada bu acılar nə üçündür? Şübhəsiz ki, dünyada acılar çox dəqiq şəkildə hesablanmış dərmanlardır. Səxavətli adam heç vaxt kasıb olmur. Kasıblıq xəsislik ifadəsidir. Həyatın acıları da belədir. Kim acılıq çəkməyibsə, onun həyatının dadı da olmur sonra. İnsanlar Qurandan ayrı düşdülər deyə, İncildən ayrı düşdülər deyə, Tammapadadan ayrı düşdülər deyə onlara psixoloqlar lazım oldu. Psixoloqlar lazım olmayacaqdı adamlara. Gənclik şəkillərimə baxıram, həmişə gözümdə bir narahatçılıq, bir içimi yiyən bir qurt görürəm orada, o şəkillərimdə. Salam anlama sənətinin izləyiciləri. Bu gün biz Fəxriyə xanımla söhbət eləyəcəyik. O müəllimədir, Zəngilanda işləyir, Ağalı kəndində. Görək, bizim kanalın izləyicisidir və bu gün onu maraqlandıran suallarla, o suallar ətrafında danışacağıq. Salam Fəxriyə xanım, necəsiz? Salam Şükür müəllim, yaxşıyam, çox sağ olun, siz necəsiniz? Yaxşılıq, dərslər qurtarıbdır. Məktəbdə. Bəli. İyun 14-ü son rəngi oldu məktəbimizdə. Gözəl. Fəxriyə xanım, nə barədə danışacağıq sizinlə? Mən müəllimlik fəaliyyətimə 2018-ci ildə başlamışam və işlədiyim müddətdə 2 ay belə deyim, mənim maaş kartım gecikdi və mən evdən kömək istəməli oldum. Sonra mən düşündüm ki, bir an mənim beynimə belə bir fikir gəldi ki, mən ali təhsilli müəlliməyəm. Bu yaşda belə mənim ailəmə ehtiyacım var. Görəsən bu uşaq evində böyüyən uşaqlar ki var, onlar 18 yaşından sonra artıq yəni müstəqil həyata başlayırlar və onların heç bir köməyi, dəstəyi olmur. Nə ev barəsində, nə işlə təmin olunmaq barədə. Mən başladım, yəni bunu özümə problem eləməyə, onlarla empatiya qurmağa, özümü onların yerinə qoydum. Hətta xəstəlik dərəcəsinə belə gəldi çıxdı məndə. Allah. Ha, bu sizin narahat edir, eləmi? Bəli, mən çox narahat Ki, elədim. niyə bizim maddi vəziyyətimiz bu qədər təhlükəli bir həddə ola bilər insanın? Normal bir şeylər. Ümumiyyətlə fikirləşirəm ki, mənim uşaq evləri olmamalıdır. Hər bir uşaq Ha. öz ata-anasının yanında böyüməlidir. Əgər ata-ana da rəhmətə gedibsə, onu yaxın qohum himayə etməlidir. Amma yaxın qohum da olmaya bilər. Belə Yəni olmalıdır. imkanı Yəni olur. qocalar evi də var. Qocalar evinin olmasına görə də mən çox məyusam. Amma bilirsən ki, artıq bu insan qocalıbdır, bundan sonra ölümə gedir də. Amma bu uşaq artıq 18 yaşında gənclik qədəm qoyur. Əgər cəmiyyətdə bir uşaq körlanırsa, belə deyim, yəlsiz qalıb, sonra pis vəziyyətdə qalıb, onu qınamaq düzgündürmü? Yəni, Konfutsin də belə bir kəlam var ki, qaranlığı lənətləməkdənsə bir işıq yandırın. Sizə bir Bu şey. problemi necə aradan qaldırmaq olar, nə etmək olar? Anladım, anladım sizi. Əslində sizin əsas probleminiz həyatla barışa bilmək problemidir. Bu həyat niyə belədir? Niyə burada amansızlıqlar olur? Doğru anladınız. Niyə burada qəddarlıqlar var? Bu Bəli. necə bir həyatdır? Siz həyata olan umüksünüzü dilə gətirdiniz. Bu yaşda bəlkə də həyat elə-elə də görünür. Sizin yaşınızda mənə də elə görünürdü. Bəlkə indi mənim videolarıma baxmışsınız, fikirləşmişsiniz ki, bu adam belə optimizmlə danışır. Bu hardan alır optimizminin gücünü? Bizim həyatımız o qədər də asan deyil axı. Biz real adamların, gerçək torpaqda yaşayan insanların biz o ümid gücünü tapa bilmirik axı.
Məsələ burasındadır ki, mən də real adamam, mən də real torpaqda yaşayıram. Mənim də maddi sıxıntılarım ola bilər, olur da. Sadəcə olaraq mən özümə icazə vermirəm maddi sıxıntılardan şikayətlənməyi. Fikirləşirəm ki, məsələn, bugün çörək yeməyə çörəyim varsa, mən artıq şikayət eləməli deyiləm. Sabah özü özünün qayğısına qalacaq. Sabaha qədər yaşamaq lazımdır. Əslində mən çətinliklərə görə çox üstün eləyən insan deyiləm. Mən də optimist insanım. Deyirəm ki, Allah mənə elə bir maddi güc versin ki, o zəif insanlara kömək eləyə bilim. Qulasın. Mən sadəcə o fikrimi aşkarlayım, sonra siz fikrinizi bildirərsiniz. Yəni mən sizi müzakirə eləmirəm burada əslində. Çox önəmli bir fəlsəfi məsələdir, həyata münasibət məsələsidir. Mən də əvvəllər başa düşə bilmirdim bu sözü ki, məsələn, sabaha qədər gözləmək lazımdır. Rusların bir sözü vardı, utra vechera mudrineye. Və ya bizimkilər deyir ki, axşamın xeyrindən sabahın şəri yaxşıdır. Və ya ümid, nə bilim, axırıncı ölür. Və ya qış nə qədər sərt olsa baharı saxlamaz. Bu kimi sözlər mənə gənc olanda çatmırdı. Mən qıcıqlanırdım bunlara ki, nətər yəni sabah nə olacaq? Məni narahat eləyir. Bu məndə nevroz yaradır. Sabah haqqında mənim yəqinliyim yoxdur. Amma bunu çox müdrik adamlar deyiblər. Müdrik adamlar ona görə müdrikdirlər ki, onların qanı artıq başqa cür dövr edir. Onların ürəkləri başqa cür vurur. Beyinləri də başqa cür düşünür. Və onlar neynəsinlər? Yazdıqlar sözə çevirib öz dərmanlarını insanlara ötürürlər. İnsanlar da başa düşmürlər. Deyir ki, səbr elə. Ən sonuncu məqama qədər səbr elə. Amma sən baxıb görürsən ki, nəinki bir tikə çörəyi, hətta yarım illik çörəyi olan adam belə panika içərisindədir. Nevroz içərisindədir. Hətta biraz imkanı olanda belə axtarır, qaşıyır, qaşıyır, hardasa bir problem tapır. Yox, mən özümü düşünmürəm, mən başqalarını düşünürəm. Axtarır, bir problem tapır, qaşıyır o problemi, qanadır. Öz ürəyini də qanadır və huzurunu da qaçırır. Dünyada yetimlər evi həmişə olub, həmişə də olacaq. Bu, varlığın ayrılmaz bir atributudur. Bu teatrın ən önəmli personajlarından birisi də yetimlər. Məsələn, müsəlmanların peyğəmbəri də yetim olubdu. Xristianların da peyğəmbəri yarı yetim idi. Anası var idi, atası yox idi. Və məhz bu yetim olan insanlardan dünyaya işıq gəlir. Belə bir şey var tarixin. Və bu yetimlərin də analı atalıların da hamının da Allahı vardır. Bütün bu problem Allah'a inamla bağlıdır. Ki bunları Allah necə idarə edir? Bu vəziyyəti kontrol altında saxlayır mı? Yoxsa biz mi bunu kontrol altında saxlamalıyıq? Yoxsa biz nevroza qapılmalıyıq? Bütün bunlar bu məsələnin ətrafında fırlanır. Ki bu dünyada bu acılar ne üçündür? Şübhəsiz ki dünyada acılar çox dəqiq şəkildə hesablanmış dərmanlardır. Dərmanların çoxu acı olur, bilirsiniz də. Hətta şirin kimi görünənlər də üstdən yeyən kimi sonra acı olur. Bu təsadüfü deyil. Bu acılar həyatın olmazsa olmaz bir şeydir və o yetimləri də, yetim olmayanları da hamısını Allah öz yolları ilə aparır. Onları da barındırır. Onlara da ruzi verir. Sadəcə olaraq biz insanın əsas sınağı budur ki, panikaya qapılmasın. Ən son ana qədər, ən sonuncu dəqiqəsinə qədər səbr etməyi öyrənsin. İnsanlar səbr edə bilmirlər. Panika çoxdur. Acı çoxdur. İnsanlar inana bilmirlər Allah'a. Düşünürlər ki, bu çox təhlükəli bir yerdədirlər. Quranın hər səhifəsində Allah deyir ki, bu qədər həyəcana niyə qapılırsınız axı siz?
Siz dünyaya gelmemişten evvel ananızın südünü hazırladım sizin. Sizi ata ve ananın evinde dünyaya getirdim. Tamam, yetim oldunsa da bir himaye eden bir yere koydum seni. Ya bir yetimler evine koydum seni. Seni de tek bırakmadım aslında. Himayesiz bırakmadım. Sizin de yanınızdaydım. Her şeraitiniz farklıydı. Benim anam mesela yetim olubdu. Hemşe ağlayırdı hayattan küsendeki. Bəs mənim həyatım əyri gəldi. Dedim, axı mama, biz varıq da indi sənin üçün. Bəs bizi sənə verdi də Allah. Bu azdır. Mənə məsəl üçün çatmırdı onun şikayətlənməyi. Təbii ki, uşaqlığına görə şikayətlənir, amma o da şey olmadı. Məsələn, çox yaxşı məktəb oxudu, musiqi öyrəndi o yetimlər evində. Yaxşı tar çala bilirdi, piano çala bilirdi, rəsm çəkə bilirdi. Özünə görə istedadlı bir insan idi mənim anam. Və mən sonra baxdım ki, əslində Allah ona az şey vermədi. Ona çox şey verdi. Amma yenə də insan alışqanlığından biraz şikayətçi olar. Deməyim budur ki, sonra bir də maaş məsələsi de dediniz de ki, vəziyyət çətindir Azərbaycanda, müəllimin də durumu asan deyil. Bunlar normal bir şeydir. Siz romanlar oxuyursunuz əminəm. Və məsələn, Jack London'un romanlarını oxuyun. Bir əsr bundan əvvəlki istedadlı adamların həyatı necə idi? Çox mu rahat idi? Heç acı çəkmirdilər mi? 20-ci əsr diğer yazarların hayatı şeyini, romanlarını okuyun. Həmişə acı olubdu. Yaşamaq həmişə çətin olubdu. Hər bir insanın həyatında acıların qədəri ölçülüb biçilmiş şəkildə verilir. Bəzilərin həyatına baxırsınız, yalnız kənardan onlar sizə toy bayram kimi görünür. Onlar da ildə bir dəfə, iki dəfə neyniyəcəm deyə durumlara düşürlər. Bu həyatın ayrılmaz bir atributudur. Həyata biraz sakit, inanclı yanaşmaq lazımdır. İsa Peyğəmbər, mən gəncliyimdə oxumuşdum, o da mənə burası çox maraqlı gəlmişdi. Bir dəfə insanlara deyir ki, siz çox həyəcan yapırsınız. Siz çox narahatsız. Bir baxın tarladakı quşlara. Onların yeməkləri var. Baxın çiçəklərə tarladakı. Onlar şey adı nədir? Sanki fakirdilər, amma paltarları Süleymanın paltarından daha yaraşıqlıdır. Allah hamını barındırır. Yəni bu şeylər, bu arqumentlər mənə də gəncliyimdə çatmırdı. Amma indi çox da yaxşı çatır ki, biraz aşırı narahatçılıq yapırsınız. Sizi yaradan sizin yolunuzu da müəyyənləşdiribdir. Sadəcə olaraq bütün baş verən hadisələr səylə yaradanın arasında olan bağların kontrol edilməsidir. Yoxsa insanın psixikası dəngəsini itirir. Dəngəsini itirmiş psixika isə mütləq üsyana çarpır, gedir və inqilabçı olurlar. Mən oxumusunuz mu Ovid romanını? Etel Lilian Voynich için bir romanı var idi. Sovet dövründə çox populyar idi. Ovid əslində eşşək arısıdır. Biz elə Rus üsulu tərcüməsindən bu kitabı hər yerdə Ovid kimi şey edirdik, tərcümə edirdik. Adı da Ovid qalırdı. Amma əslində Ovid deyil, Ovid Rus sözüdür. Eşşək arısı deməkdir. Orada bir istedadlı bir gənc, çox keşmekeşli bir həyat keçir. O da yetim olur. Daha doğrusu atası da olur, anası da olur ama atasının kim olduğunu bilmediği için elə yetim həyatı yaşayır. Çox küskün olur həyata. Onun küskünlüyündən həyatını biraz da acılaşdırır. Çox da əzab çəkir həyatında. Sonra gəlir isyankar olur. Onun acı bir taleyi olur orada. Mən də uşaq vaxtı oxuyurdum onu, gözyaşı tökürdüm. Və o nöqtədən həyata baxanda adam isyankar olmaq istəyir. Asi olmaq istəyir. Adam fikirləşir ki, yer üzündə heç ədalət yoxdur. Ədalət isə həmişə səndən asılıdır. Sən hansı həyatı yaşayırsansa, düşüncələrində, əməllərində, o həyatda sənin üçün dizayn olunur. Sən şükranlıq, səxavət,
xeyirxahlıq həyatını yaşayırsansa, sənin həyatın da təxminən o səhnələrdə yer alır. Səxavətli adam heç vaxt kasıb olmur. Kasıblıq xəsislik ifadəsidir. İnsan var ki, aylıq şeyi xərci 20 min manatdır məsələn. Aylıq xərci kasıb kimi aparır özünü. Kasıblıqdan şikayətlənir. Deyir, hardan pul tapacağım? Deyirəm ki, sənin aylıq xərcivə 20 nəfər adam xoşbəxt həyat yaşayar. Sənsə o xərci xərcləyirsən və hələ düşünürsən ki, sənə çatmır bu pul. Çünki səxavət açısından baxmırsan, xəsisliyi açısından baxırsan öz durumu var. Bu belə geniş bir mövzudur. Mən sizi anladım sualınızdan və belə bir cavab verməyə çalışdım ki, bəlkə indi siz bunun açarını tapa bilməzsiniz və bəlkə biraz gələcək üçün danışdım bu söhbətləri də. 40 yaşından sonra, 50 yaşından sonra sizin bunları anlamaq imkanınız yaranacaq və ruhunuz sakitləşəcək. İnşallah ki. Qismən də olsa ruhum sakitləşdi. Bizim söhbətimizdən sonra mamam deyirdi ki, Maksim Gorki, Rus yazıcısı, Gorki acı deməkdir. Ayşe. Deyir, onu Gorki'nin özel ləqəb götürüb, çünki onu əmsi himayə edibdir və deyib ki, 18 yaşına çatanda artıq tıs savremeni çalar ki, yəni sən sərbəst insansan. O da yetim Mən olur. madal sən madalyan bilirsən ki, mən sənin yaxamdan anasın. O da yazışı olur. Aa, in təsəvvür et ki, yetim bir insan çox acı-acı şeylər yazıbdır Gorki həqiqətən də. Amma fikir verin, yetim bir insan istedadlı olub deyə Allah onu necə ucaltdı? Stalin üçün belə el çatmaz bir Tamamen adam oldu. unutmuşum. Nədir? Yadıma düştü. Ha, çok yaşayan yadına düşdü. Yerinde yadına düşdü. Stalin üçün belə el çatmaz olur o adam. Mən onun haqqında düşündüm. Yəni onun belə şikayət eləməyə haqqı yoxdur. Onu həyatın dibindən, onun bir əsəri var elə, Həyatın Dibi adlanır. Həyatın dibindən Allah çıxartdı və İtaliyada yaşayırdı. Zəngin bir yazar həyatı yaşayırdı Maksim Qorki sonunda. Yəni Allah hər kəsin zəhmətinin qarşılığını verir bu dünyada. Heç vaxt olmur. Əgər kiminsə həyatında acı biraz çox olursa, o onun həyatını dadlandırmaq üçündür. Bilirsiniz de, acı da yeməkdə çox ləzzətli olur. Məsələn, insanlar niyə biber yeyirlər ki? Yalnız şəkər yesinlər de, biberin de, acının da yeməyə öz ayrı bir qatqısı olur. Həyatın acıları da belədir. Kim acılıq çəkməyibsə, onun həyatının dadı da olmur sonra. Məsələn, kim aclıq çəkməyibsə, o çörəyin, quru çörəyin bal datdığını heç vaxt bilməyəcək. Kim kasıblıq çəkməyibsə, o adi bir meyvənin necə böyük bir nemət olduğunu fərqində olmayacaq. O meyvənin, o şaftalının həsrətini çəkməyibdir. Bazarda sıralardan keçə-keçə baxıb həsrətini çəkməyib. Ona görə o şaftalını alanda sevinmir. Ona görə məhrumiyyət əslində vüsalı dadlandırmaq üçündür. Ayrılıq vüsalı məhrumiyyət neyməti dadlandırmaq üçündür. Bunlar hamısı çox qədərində olmuş bir şeylərdir. Ona görə biraz sakit yanaşın bu şeylərə. Eşidirəm sizi. Başqa bir sualınız vardı? Yoxdur da sağ olun. Kur'an'dan bir ayet de yadıma düştü. Mehmet Peygamber Aleyhisselam da o da yani yetim olup deyir biz seni uşaq vaxtı yetim görüp himaye etmedik mi? Ay so, mən bayaq Sana da var dövlət vermedik nah. mi? Siz dedikçe yadıma düştü biraz ruhum sakinleşti. Ay so, bayaq sen hemen deyince İnanır elə o bu ayə o mənim belə. ağlımdan keçirdi o ayə mənim ağlımdan. Bəli, narahat edin. Yadıma sala bilmirəm düz hansı ayeti dəqiq. Var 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 dəqiq deyə var. Var bəli. Tam doğru deyirsiniz. O ayə var Kur'an'da. Ve sadece olarak niye deyirəm bu Kur'an? Allah'ın öyle bir kitabıdır ki o kalpleri sakinleştirmek için. İnsanın kalbinin sakinleştirilmesine ihtiyacı var. İnsanlar Kur'an'dan ayrı düştüler diye, İncil'den ayrı düştüler diye, Tammapada'dan ayrı düştüler diye onlara psikologlar lazım oldu. Psikologlar lazım olmayacaktı adamlara. Evveller bu işi din yerine getirirdi. Dinde her derdin, manevi derdin, çok güzel dermanları vardır.
Sadəcə olaraq biz girdik bir neçə əsr bundan əvvəl ateistik dünyaya. Bu kitabları rədd elədik, əlimizin arxası ilə çevirdik. İndi qalmışıq dərmansız. Gedib süni, saxta dərmanlar alıb içirik. O da bizə kömək eləmir. Bir dərdimizin sağalmasına kömək edirsə, 5 dənə ayrı bir dərd yaradırıq özümüzdə. Mən buna qəti əminəm ki, ən yaxşı psixoloqlar da mütləq hansısa bir dinin zəminində olan psixoloqdur. Məsələn, internetdə qabağıma çıxır, bir də görürsən ki, tutalım bir Tarsunov adında birisi çıxır qabağıma. Görürəm, o adam çox biliklidir, doğru şeylər danışır. Baxıram, o Vedalara əsaslanır. Bir başqasına baxıram, görürəm, o Xristianlığa əsaslanır. İncilə və Əski Əhd müdrikliyinə əsaslanır, insanlara sağlamlıq bəxş edir. Bir elələri də var ki, İslam'a əsaslanır, insanların qəlblərinə huzur gətirir. İnsan isə qəlbinə huzur gəlməsə, o xoşbəxt ola bilmir. O sağlamlığını belə, fiziki sağlamlığını belə itirir keçdi. Çünki insan çox huzursuz olanda, çox şikayətçi olanda, keçdi onu başqa xəstəliklər də gəlib tapır. Halbuki bunların dərmanları var. Sakitləşib o dərmanları oradan almaq lazımdır. Həyat çətindir, amma o çətinliklər düşünülmüş bir çətinlikdir. Məsələn, baxın, sizin inşallah gələcəkdə evladınız olanda yaxşı ana mütləq onun qarşısına məsələlər qoyacaq. Məsələn, siz müəlliməsiniz, məsələn, şagirdlərinizi güclü eləmək istəyirsinizsə, mütləq ona gücünə uyğun məsələlər qoyursunuz qabağına. Misallar qoyur, çünki onun beyni inkişaf eləsin. Yoxsa onun beyni inkişaf eləməz. Çətinlik bizim qarşımızda, ruhumuzun qarşısında qoyulan həmən o məsələlərdir. Bizim böyüməyimiz üçün də o. Bu dünya Ve her günde olan ben. ilahi bir yer. Deyin görün. İşitirəm. Alo. İnsan bir yol tapabilir. Her günde olmayan insan yok. İndi bilirsən Her minnətər. gündelik çok önemlidir. Fərqindəlik çox önəmlidir. İndi Ben. fərqindəlik üçün də insan bir şey neyir? Əvvəlcə huzurunu tam qaçırır. Huzuru Aha. qaçırandan sonra belə şiddətli huzursuzluğa düşür onun qəlbi. Huzurun həsrətlisinə çevrilir. Sonra birisi ona huzur haqqında həqiqət deyəndə, o artıq ondan möhkəm yapışır o həqiqətdən və buraxmır. Onda o artıq onu öyrənir. Mənim də bütün gəncliyimdə həmişə mən arıq olmuşam. Məsələn, mən çox arıq idim, çox yeməyimə baxmayaraq. Çünki içimi yeyirdim. Həyəcanlı idim həmişə. Gənclik şəkillərimə baxıram, həmişə gözümdə bir narahatçılıq, bir içimi yiyən bir qurt görürəm orada, o şəkillərimdə. Sonra hardasa bir, nə deyim, bir 20 il olarda, 20 il bundan əvvəl mən birdən-birə belə rahatladım və başladım kökəlməyə. İndi çalışıram ki, çox aşırı kökəlməyim. Çünki o rahatlanmışam. Enerji çox kənara axmır. O huzuru həyatımdan qaçırmamağa çalışıram. Qaçır bəzən huzur da məmiyyətini. O həmən fərqinə varmaq lazımdır. Siz deyən kimi ki, o hardan yağındı. Fərqindəlik bıçaq kimi huzursuzluq yaradan fikirlərin əllərini kəsir. Həmən o şeylə, buna görə. Dində buna şeytan deyirlər ki, sizin huzurunuzu qaçırmaq üçün bir şeytani sizin əleyhinizə yönəlmiş sanki bir düşüncələr vardır. Sizə düşmən olan bir düşüncələr vardır. Onların həmlələrini həmən kəsib Allaha sığınmaq lazımdır. Allahın hikmətinə sığınmaq lazımdır. Onda insan huzurunu itirmir. İtirəndən sonra da bərpa eləməyi bacarır. Zaten əksər dinlərdə Allahı huzur tapınağı kimi, sığınacağı kimi təqdim edirlər. İsa Peyğəmbər deyirdi, gəlin mənə ey bütün acı çəkənlər və mən sizi sakit edərəm. Mən rusça oxumuşdum. Kur'an-ı Kerim'in El-Arab suresinde deyir, kalpler Allah'ı anmakla huzur tapar. Ay, ne güzel bilirsiniz siz onu. Ta çok güzel. Şu aferin ha, hakikaten. Kur'an'da da onun karşılığı odur. Allah'ın hatırlanmasıyla sakitleşer kalpler. Bu her yerde var. Bütün müqəddəs kitaplarda hamısında bu var ve insanlar sadece olarak çok belli işleyen bir dermanı atıblar, unutublar, yeni şeyler aktarırlar.
Yeni şeyler de tapabilmirler. İnsanı yaradan onun dermanlarını da verip. Biz de o dermanlarla bölüşürük burada bu kanalda. Hiç kimi de gıcıklandırma fikrinde değiliz. Bu kadar Şehriye Hanım. Teşekkür ediyorum Evet, çok sualınıza sağ göre. olun. Hemşire Allah amanında olun, huzurlu olun, Çok sağ olun, minnettarım. hoşbaht olun. Teşekkür ederim. İşinizde de uğurlar arzuluyorum size. Sağ olun. Çok sağ olun.